Salam, kanal 13-in efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Prezident İlham Əliyev Şuşa rayonunda xüsusi nümayəndəsinin təyin edilməsi haqqında sərəncam imzalayıb. Sərəncama görə Aydın Zöhrəboğlu Kərimov Azərbaycan Respublikası Prezidentinin Şuşa rayonunda xüsusi nümayəndəsi təyin edilib. Şuşa şəhərinin bərpası planlı, onun tarixi görünüşünü saxlamaqla həyata keçiriləcək. Şuşaya yeni təyin olunmuş xüsusi nümayəndə Aydın Kərimovla video konferans zamanı söhbətdə dövlət başçısı qeyd edib ki, böyük bir qrup mütəxəssisi Şuşaya ezam edib. Onlar vəziyyəti öyrəniblər, təhlil ediblər və şəhərin bərpası görülən işlər arasında həyata keçirilir. Şəhər Azərbaycanın mədəniyyət paytaxtı elan edilib və bərpa edildikdən sonra Şuşada həyat qaynayacaq. Orada həm yerli, həm də beynəlxalq tədbirlər, festivallar, müsabiqələr, qastrollar keçirilməlidir. Şuşa təkcə Azərbaycanın deyil, regionun mədəniyyət paytaxtı olacaq deyə Prezident İlham Əliyev bildirib. Dövlət Şəhər Salma və Arxitektura Komitəsi Vətən Müharibəsi dövründə Ermənistan Silahlı Qüvvələrinin Azərbaycana təcavüzü nəticəsində mülki insanların daşınmaz əmlakinə dəymiş ziyanın aradan qaldırılmasına start verib. Bu barədə komitətin məlumatında deyilir, qeyd olunub ki, 11 rayon və şəhər ərazisində bərpa və təmir tikinti işlərinə başlanılıb. İmumilikdə 10 mindən artıq obyektə baxış keçirilib, həmçinin qiymətləndirmə və təmir tikintinin ilkin planlaşdırılması işləri aparılıb. Baş nazirin 2021-ci il 14 yanvar tarixli sərəncamı ilə zərər vurulmuş obyektlərin tam bərpası və təmir tikintisi işlərinin həyata keçirilməsi üçün yaşayış evlərinin obyektlərin tikintisi üzrə sifarişçi funksiyaları, habelə inşa prosesində həyata keçiriləcək işlərin təşkili və əlaqələndirilməsi Azərbaycan Dövlət Şəhər Salma və Arxitektura Komitəsinə həvalə edilib. Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə müvəkkili Səbinə Əliyeva Metsamor Atom Elektrik Stansiyasının bütün bölgə üçün potensial təhlükəsi barədə bəyanat yayıb. Bəyanatda deyilir. Bu yaxınlarda Ermənistan parlamentində Metsamor Atom Elektrik Stansiyasının radioaktiv tullantılarının hərbi məqsədlər üçün istifadəsi ilə bağlı aparılan müzakirələr bizi ciddi narahat edir. Parlamentin regional məsələlər və Avrasiya inteqrasiyası daimi Komitəsinin iclasında Ermənistanın ərazi idarə etmə və infrastruktur nazirinin müavini Metsamor AES-də xeyli miqdarda radioaktiv tullantı, həmçinin sənaye tullantıları kimi təsnif olunmayan radioaktiv yanacaq istehsal etdiyini söyləyib. Bundan əlavə Ermənistanın 30 ilədək müddətdə işğal altına saxladığı Azərbaycan ərazilərini radioaktiv şəkildə çirkləndirilməsindən də narahatlıq hissi keçiririk. Azərbaycan Milli Elmlər Akademiyası Geologiya və Geofizika İnstitutu təsdiq edir ki, Metsamor AES-in tullantıları Azərbaycanın Ağdərə və Kəlbəcər rayonlarının ərazisində basdırılması ilə bağlı məlumatlar mövcuddur. Müddəti bitmiş Metsamor AES yalnız Azərbaycan və Ermənistanın özü üçün deyil, həm də bütün bölgə üçün ciddi təhlükədir. Bundan əlavə, Cənubi Qafqazın zəlzələyə meyilli bölgəsində yerləşməsi onun fəaliyyətini daha da təhlükəlidir. AES-in ətrafında 5 tektonik qırılma var ki, bunlardan biri də stansiyadan cəmi 500 metr uzaqlıqdadır. Beləliklə, bölgənin bütün ölkələri Çernobıl və Yaponiyanın Fukushima atom elektrik stansiyalarının aqibətini yaşamaq təhlükəsi ilə üz-üzədir. Bir sıra beynəlxalq təşkilatlar da Metsamor AES ilə bağlı narahatlıqlarını vurğulayıblar. 2017-ci ildə Avropa İttifaqının komissiyasının vitse-prezidenti Federica Mogherini'nin sözlərinə görə Avropa İttifaqı Metsamor nüvə elektrik stansiyasının yaratdığı risklərdən tam xəbərdardır. Bu səbəbdən də Metsamor nüvə elektrik stansiyasının sürətli bir şəkildə bağlanması və istismardan çıxarılması Avropa İttifaqı və Avropa qonşuluq siyasəti fəaliyyət planı üçün əsas hədəf olaraq qalır. Çünki bu elektrik stansiyası beynəlxalq səviyyədə tanınmış nüvə təhlükəsizliyi standartlarına cavab verəcək şəkildə təkmilləşdirilə bilməz.
Ancaq belə görünür ki, Ermənistan stasiyanı bağlamağı planlaşdırmır. Əksinə, onun fəaliyyəti 2026-cı ilə və ondan sonraki müddətdə uzaldılıb. Metsamora AES-in yarada biləcəyi bütün təhlükələri nəzərə alaraq Çernobıl və Fukushimaya bənzər növbəti fəlakətin qarşısını almaq üçün bütün müvafiq beynəlxalq təşkilatları stansiyanın təcili olaraq bağlanması işinin təhlükəsiz şəkildə dayandırılması və radioaktiv tullantıların Beynəlxalq Atom Enerjisi Agentliyinin istifadə olunan yanacaq idarə etməsinin təhlükəsizliyi və radioaktiv tullantıların idarə edilməsi təhlükəsizliyi haqda birgə konvensiyanın, habelə Aşpanın 1588 sayılı qətnaməsinin müəyyən etdiyi tələblərlə uyğun şəkildə ciddi beynəlxalq nəzarət altına alınması üçün təcili tədbirlər görməyə çağırıram. Azərbaycan Ümumdünya Səhiyyə Təşkilatının təşkil etdiyi COVAX platformasına üzv olub və COVAX-dan Azərbaycana peyvəndlər gətiriləcək. Bunu Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycan nümayəndəliyinin rəhbəri Handi Harmancı deyib. O bildirib ki, fərqli peyvəndlərin gətirilməsi müzakirə mövzusudur. Müəyyən miqdarda Pfizer BioNTech peyvəndi də gətiriləcək. Hazırda isə Azərbaycanda Sinovac peyvəndi tətbiq olunur. Azərbaycanda digər ölkələr kimi mümkün olduğu qədər çox peyvəndi qısa vaxtda ölkəyə gətirib tətbiq etmək istəyir. Bunun üçün işlər davam etdirilir, deyə o bildirib. Harmancı həmçinin qeyd edib ki, indiyə qədər ölkələrdə aparılan araşdırmalar zamanı peyvəndlərlə bağlı hər hansı ciddi yan təsir aşkarlanmayıb, amma yenə də izləmək, diqqət etmək lazımdır. Çünki klinik sınaqlar daha az sayıdə insan üzərində həyata keçirilir. Üçüncü faza sınaqlar 10 minlərlə insan üzərində yoxlanılır. 10 milyonlarla insan üzərində sınaqlar aparıldığı zaman daha fərqli nəticələr ortaya çıxa biləcəyi üçün daha diqqətlə izləmək lazımdır. İndiyə qədər hər hansı təhlükəli, ciddi, ağır yan təsirə rast gəlinməyib, deyə Handi Harmancı bildirib. Azərbaycan Respublikasının Serbiya Respublikasında Montenegro, Bosniya və Hersoqovinyadakı səfiri Eldar Həsənov barəsində seçilmiş həbs qətimkan tədbirinin uzadılması ilə bağlı istintaq orqanı tərəfindən vəsaidət verilib. Vəsaidət araşdırılması üçün Nəsimi rayon məhkəməsinə göndərilib. İş araşdırılması üçün hakim Elmədin Hüseynovun icraatına verilib. Yaxın vaxtlarda vəsaidətə baxılacağı gözlənilir. Qeyd edək ki, ötən ilin oktyabrında Eldar Həsənov barəsində seçilmiş həbs qətimkan tədbirinin müddəti 3 aya qədər artırılıb. Bundan əvvəl avqust ayında Eldar Həsənov barəsində 3 ay müddətinə həbs qətimkan tədbiri seçilmişdi. İstintaq orqanı tərəfindən Eldar Həsənov barəsində Cinayət Məcəlləsinin 308.2-ci, 308.1-ci, 308.1.1-ci maddələri ilə cinayət işi açılıb. İranın Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif Türkiyəyə səfər edəcək. Səfər yanvarın 29-unda həyata keçiriləcək. Səfər zamanı İranlı diplomat Türkiyədə yüksək vəzifəli dövlət xadimləri ilə görüşəcək. Qeyd edək ki, Məhəmməd Cavad Zərif bundan əvvəl Azərbaycanda, Rusiyada və Ermənistanda səfərlərdə olub. Onun həmçinin Gürcüstana da səfəri planlaşdırılır. Microsoft şirkəti həm ölüləri, həm də diriləri təqlid edə bilən, onların adına söhbət aparan chatbot hazırlamağı planlaşdırır. Rəqəmsal əks yaratmaq üçün texnologiya insanların sosial şəbəkələrdəki açıq məlumatlarından istifadə edəcək. Belə ki, ötən ilin dekabr ayında Microsoft rəsmiləri hər kəsi təqlid edə biləcək chatbot texnologiyasını hazırlamaqla bağlı patent almaq üçün müraciət ediblər. Rəqəmsal əks şəxsin sosial şəbəkədəki mövcud məlumatlar əsasında təlim alacaq. Mesajlar, məktublar və hətta fotolar süni intellekt tərəfindən istədiyiniz şəxsiyyəti yenidən yaratmaq üçün istifadə ediləcək. Bu cür süni zəka sayəsində istifadəçilər vəfat etmiş qohumları ilə ünsiyyət qura biləcəklər. Rəqəmsal əks müxtəlif mövzulara cavab verə bilər. Mövzunun keçmiş və ya bugünə aid olmasının heç bir əhəmiyyəti yoxdur. Beləliklə, süni zəka bir dostu, qohumu, məşhuru və ya tarixi şəxsiyyəti təqlid edə bilər, deyə şirkət patentində qeyd edilir. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.